Hörmətli izleyicilerimiz, xəbərə keçməzdən əvvəl xahiş edirik videonu bəyənib kanala abunə olun ki, bundan sonra paylaşacağımız xəbərlərdən agah olasınız. Hamınıza təşəkkürümüzü bildiririk. İkinci Qarabağ müharibəsində uduzan Ermənistan bir neçə aydır ki, özünə gələ bilmir. Vaxt rəsmi İrəvanın əleyhinə işləyir. Çünki daxildə vəziyyət getdikcə kritikləşir. Və belə bir vaxtda hakimiyyətin dəyişilməsi an məsələsidir. Həm də ona görə ki, müxalifət o cümlədən Qarabağ klanı kifayət qədər fəaldır. Onlar hakimiyyətə gələcəkləri təqdirdə qisas alacaqlarını deyirlər. Elə isə ehtimal olunan çevrilişin nəticəsində nələr işə bilər? Dəmir yumruğumuzu növbəti dəfə işə salmağa ehtiyac olacaqmı? Oxu24.com Amiya Aza istinadən xəbər verir ki, İsrailli politoloq Mikhail Finkel bu mövzuda Serk Azın suallarını cavablandırıb. Azərbaycanın tarixi qələbəsi barədə nə düşünürsünüz? Sözü gedən uğuru yüksək qiymətləndirirəm. Prezident İlham Əliyev adını tarixə qızıl hərflərlə yazdı. Həmin nailiyyətin arxasında dövlət başçınızın müdrik siyasəti uzaqgörənliyi dayanır. O, hər şeyi dəqiq hesablamışdı. Atılan uğurlu addımlar nəticəsində ərazi bütövlüyünüz bərpa olundu. Bu, çox vacib idi. Ermənistandakı daxili vəziyyət barədə nə deyə bilərsiniz? Rəsmi İrəvanda iqtisadi və ideoloji böhranın tüğyan etdiyi aydındır. Hakimiyyətə inam edib. Əslində, mən hadisələrin belə cərəyan edəcəyini əvvəlcədən proqnozlaşdırmışdım. Məncə, Ermənistanın müstəqilliyi də sual altındadır. Revanşist qüvvələrin baş qaldırması isə hər iki dünya müharibəsində məğlub olan Almaniyanı xatırladı. Necə düşünürsünüz, Paşinyan hakimiyyətdə qala biləcək, ya devriləcək? Fikrimcə, indi olmasa belə növbəti etirazlarda taxtdan salınacaq. Çünki xalq onu sevmir. İnsanlar müharibədəki məğlubiyyətin, yaranmış iqtisadi böhranın günahını məhz mövcud iqtidarda görürlər. Paşinyan Rusiyanın silahlarını bəyənmədiyini demişdi. Sizcə, Putin bu bəyanatına görə onu bağışlayacaq. Siyasətdə daxili auditoriyaya və beynəlxalq ictimaiyyətə deyiləcək sözlər var. Ermənistan başnaziri bəzən bunları qarışıq salır. O, rəsmi Moskvanın bu açıqlamaya çox da fikir verməyəcəyini gözləyirdi. Əslində, məncə belə də olacaq. Tərəflər arasında münasibətlərin korlanacağına inanmıram. Hər halda Ermənistanda Kremlin 102-ci hərbi bazası yerləşibsə, Rusiyada erməni diasporu fəaliyyət göstərirsə, Moskva bütün hallarda öz farpostunu dəstəkləyəcək. Ümumiyyətlə, baş verən proseslərdə Rusiyanın istədiyi nədir? Rusiya öz ampulasındadır. O, ənənəvi mövqeyini dəyişmir. Hələ çar vaxtında İrandan İrəvan xanlığına ermənilər köçürülüb. Ermənilərə hər cür dəstək verilib. Sonra bu, bolşeviklər dövründə də davam etdirilib. Çox əsrlik siyasət indi də öz sözünü deyir. Əslində, Kremlin düşmənlərinizi dəstəkləməyi təbiidir. Birincisi, eyni din, yəni xristiyanlıq amili şimal qonşunuzun tərəf tutmasına səbəb olur. İkincisi isə rəsmi Moskva məhz Ermənistan vasitəsilə bölgəyə nəzarət etmək istəyir. Lakin müdrik siyasətçi İlham Əliyev özünün balanslaşdırılmış siyasəti ilə bu oyunu poza bilər. Rusiya ilə münasibəti qorumaq yaxşı haldır. Azərbaycan həm də Türkiyə ilə Rusiya əməkdaşlığına şərait yaradır. Sizcə, növbəti müharibə başlaya bilərmi ehtimal çoxdur. Lakin ermənilər əvvəlcə silahlanmalı, yeni texnikalardan istifadəni öyrənməlidirlər. Zənnimcə, təxminən 5-10 ilə 3-cü Qarabağ savaşı başlayacaq.